aprel döyüşlərinin qəhrəman və fədakar şəhididir. İslamın səsi olaraq şəhid haqqı layihəsinin növbəti ünvanına məhz şəhid Mahir Mirzəyev ailəsinə saldı. Ailə üzvləri ilə söhbət zamanı şəhid Mahir Mirzəyev şəxsiyyətini cəmiyyətimiz üçün sirr qalan bir çox üstün tərəflərini aşkar etdi. Hər yada salamdır. Birdən çıxmaz amma çox gözəl xatırlayıram. İndi də inanmaq istəmirəm. Mənə də gəlir ki, haradasa əsgərlikdədir, xaricdə də bütün var yeri, xaricdə təhsil alacaq deyib, yox gözləm. Uşaq getmir. Uşaqlığından çox sakit doğulmuşdu. Ad bu yanda da mənim dostlarla oturduğu o vaxt tədə başlayırdıq namaza. Dedi ki, adını nə qoyaq, necə qoyaq, hərə bir ad deyirdi. Dedim, inşallah o oldu, hə, gəlin kimi hamı sevindik. Və Quran oxuyurduq. Adını nə qoyaq hələ? Dedim ki, Quranı qoyaq, hansı hərfə düşdü, o adını qoyaq. Bunun hərfinə düşdü, o dediyim kimi, hər bir... Dedim hələ birdən, biri Məhəmməd dedi, biri Musa dedi, biri... Dedim hələ adı Mahir qoyaq, hər işdə də Mahir olsun. İşdə, sənətdə, əməldə... Ruhu şad olsun, adını doğrultdu. Adı kimi də işində, tərbiyəsində, vətənpərvərliyidə, xidmətlərində, qulluğunda, nə deyilə? Bir kez sürək olsa da yarı bölüb, xoşda, kimlə də olsa bölərdi onu ki, qap elə bir, adına layiq yaşadı. Gəzdik, oxudum, hər tərəf, nə atanın ciddi, nə ananın ciddi, öz oxudu, öz məktəbə girdi, öz böyüdü, öz atanıya təsəlli verdi, hər bir işi gördü, bax, nə istəyib. Gəldi əsgər, dedik, Mahir məktəbə girdin, gəldi, nənə məktəbə girir, kaşı gir olardı, bax. Gördüm, qucaqladım, gəldim. Həndən hər şey yaxşı olacaq, hər şey yaxşı olacaq. Gəldim, bu əsgər gedir, bunun 5-i yaşıdır, 6-sı o əsgər getdi. Saldıq yola getdi, qonaqlıq saldı, elədik getdi, dedi, Allah qoysa. Gələndə, buradan gələ, elə olsam şeydən düşüb, bura gələcəm. Mahir çox... Sakit oğlan, çox səbirli, təmkinli oğlan, çox ağıllı bir uşaq idi. Yəni, bilirsiniz necə, bir idmançı olur, mən onu həmişə fikrimə gətirirəm ki, idmançı nə qədər güclü olursa, o dalaşmağa daha az meyilli olur, daha ağıllı hərəkətlər eləmiş olur. Mahir həm ağıllı idi. O cəhətdən az danışırdı, ancaq danışanda da özünü 20-21 yaşlı bir uşaq kimi, gənc kimi yox, bir ziyalı, bir çox bilən bir adam kimi sözlər işlədi, məsləhətlər verirdi. Yeganə mənə deyirdi ki, bibi, hər şey yaxşı olacaq, sən görərsən. Mən deyirdim ki, sən özündən çox razılıq edirsən. Deyir ki, mən özümdən heç vaxt razı olmamışam, ancaq həmişə özümdən razı olmağa çalışmışam. Və bunun da mən nə qədər ki yaşayıram, ona çalışacağım və əldə eləyəcəm onu. Bir söz deyirsə, nə iş görmək istəyirdisə, o hədəfə doğru, həmişə hədəfə doğru hərəkət edən bir uşaq olubdu. Mahir həqiqətən də adına layiq yaşadı, hər işdə adı kimi Mahir idi. Yaşlılarından həmişə fərqlənirdi, davranışı, fikri, düşüncəsi ilə həm böyüklərin, həm də yaşlılarının diqqətini çəkirdi. Həmişə çox aktiv uşaq idi, daim yenilik axtarırdı, çalışırdı ki, vaxtını, gününü, saatini səmərəli keçirsin. Mənə də dönə-dönə həmişə məsləhət görərdi ki, günü verə yaşa ki, elə bil ki, sənin son günündür, oxu vaxtı boş keçirmə. Belə həmişə danışanda çox vaxt cənnətdən, ölümdən, şəhidlikdən danışırdı. Mən də deyirdim ki, qorxuram, ölümdən danışma. Sözlərimin çoxuna əhəmiyyət vermirdim, amma yenə də bezmədən danışırdı, fikirlərini bölüşürdüm. Mahir həqiqətən də vətənpərvər, vətənə bağlı uşaq idi. Qəhrəmanlıq döyüş günlərini çox sevirdi. Deyəkdir ki, şəhidliyi elə uca yüksək zirvədir ki, hər adama nəsib olmur, kaş mənə də şəhidliyi nəsib olardı. Mən yenə də onun bu fikirlərini əhəmiyyət vermədim. Amma o həqiqətən də səmimi qəlbdən deyirdi. Amma indi mən onun dediyi hər sözü dərk edirəm. Deyildi ki, hər kəs digər dost vəhli uşaqlarından bir yaş balaca idi, bir belə yerdə ən böyük idi, Mahir idi. Dərslərimizin
effektlərində, yəni malum böyük rol oynayıb. Məsələn, mən özümdən bir yaş farisliklərdən kömək istəyirdim o digərinə. Yəni, sonda bu Mahirə dayanırdı. Mahirə məhlədə ən güzəl vardı, universitetdə qəbul olan uşaq olandı. Mahirə fəaliyyəti barəsində çox danışmaq olar. Göründüyü kimi qramatalardır, sertifikatlardır, dəltiqnamələrdir, medallardır. Və buradan görünür ki, yəni, çox aktiv bir uşaq idi. Həqiqətən, nə vaxt baxırdı, larla. Vaxtını boşa sərf edən biri deyil. Yəni, Allahın ən sevdiyi bəndələrdə vaxtını düzgün istiqamətləndirən şəxslərdir. Mahir məsb belələrin əliydi. Mən əhkəri yola sərəndə, özünü yola sardı, apardı, dəmi yolda yola sardı. Orada təzə vagon gəlmişdi. Başı üçün qarət maçırdı, içində maçırdı. O bıraxılmamışdı, təzə gəlmişdi. Baxdı, elə deyir, minərdim buna, əhkər yola sardı. Nəyəsə dedi, sağlı olsun, gerət. Əhkəri xidmətini yerinə getirir, gəlib minərəm onu. Nəyəsə birinci telefonla çəkdim videonu, içirdi. Sonra içində çəkilik dələdim video. Axıra kimi çəkdim, danışdı, taxsalma, gəl. Sonra dedim, ehtiyatlı ol, deyəmin, mən öz vətənimi xidmət etməyə gedim. Nədən qorxuram, nədə? Xaricə deyil ki, mən gedim. Yəni, fəxr edirəm ki, mən vətənimi xidmət etməyə gedim. Üniversitə bitirdiyindən sonra magistratura qəbul oldu. Hesablamışdı, təsadüf elə yolludur ki, mənim universitetim bitəndə Mahirin magistraturada təhsil başlayırdı. Biz beləcə yəni, həmin vaxtı görüşə biləcəkdik. Və planlaşdırmışdıq ki, bəzi vaxtlar yəni, universitetə bir yerdə gələk, bir yerdə gələk. Belə səmiyyətimiz bizim bir daha da artsın. Gələcəyə dair planları nə idi, ümumiyyətlə, bölüşürdü sizlər? Daha çox vaxtını düzgün qiymətləndirmək istəyirdi. Mənim söhbətlərimdə deyirdi ki, Fərid həmişə vaxtını düzgün istiqamətləndir, vaxtını səmərəli keçir. O yüzden bir neçə dəfə mənə təklif edir ki, sən özü asan xidmətdə könüllü olmuşdu. Daha sonra hansısa nazirliklə könüllü oldu, master iki biləsində. Mənə təklif edir ki, Fərid deyir, vaxtını deyir, ancaq deyir, boşa keçirmə. Özüm də deyir, asan xidmətdə deyir, yaxınlaş, könüllü ol. Vaxt deyir, o qədər tez keçir, deyir, mən 20 yaşıma hesab eləsək ki, 60 şeydir ömür sürsə, mən deyir, 3-də 1 yerləşdi, hiç qalıb. Yəni, bu qədər vaxt ömrək böyük önəm verirdi. Yəni, onun bir statı var idi, deyir, insan niyə deyir, doğularkən insan deyir, azan oxunur, qalanlar, namaz qalınır. Amma ölərkən namaz qalınır, azan oxunur. Yəni, deyir, bu onu göstərir ki, deyir, insan həyatı azan və namaz arasına qədər qısadır. Dostları var idi orada çoxlu, dinindən, orucundan qalmazdı, hər işdə irəli idi, bilirsiniz, namazını da qılırdı, dərsini də oxurdu, idman edirdi, evdə də işləri görürdü, necə deyim, təmir, top işi, nə iş oldu, kömək, hər işi bacarırdı, mən də az çox bacarım. Müayisələrinə gedərdi Hadi Şahin, bir gün evə gələndə gördüm ki, sevincindən yerə göyə sığmır, çox sevincidir. Soruşdum ki, nə olub, deyir ki, Hadi Şahin ilk dəfə söhbət elədim, görüşdüm, hələ şəkildə çəkdirdim mən ondan, suallarımı cavablandırdım, çox sevinirdim. Yəni, doyudu, ondan danışırdı, onun əxlaqından, özünü ona bənzədirdim. Hüseyin aşıq idi bu da, Aşurada, necə deyim, məhrəmli günlərində həmsə məcidə gedərdi, Hadi Şahinin möcüzələrində olardı, bir möcüzəsində bıraxmazdı. Mahirin, mən İslam'a gəlişim, deyərdim ki, Mahirin böyük rol oynayıb. İlk dəvə məsidi, yəni bizim tanıyanda ilk dəvə məsidi mən Mahir aparıb. Hətta gedəndə geniş haqqımı da vermişdim, demişdi ki, bu mən sənə İslam'a gəlişində vasitəsiyim olsun. Məzuniyyətə gələndə əslində biraz tez, gec gəlməli idi, tez gəlmişdi. Nənə dedi ki, qapı dördündə dedi, mənə Mahirdir. Dedi, yox, bu Mahir ola bilməz, yəni Mahirin hələ vaxtına var. Özə kapşonqasın başına atmışdı deyə, tanımayaq deyə, amma mən tanımışdım. Dedi ki, orada olanda günlərimin üstündən xət çəkirəm, gözləyirəm ki, tez məzuniyyətdən gəlim, burada işlərim var, yarımçıq qalmış işlərimi görüm.
Həmişə mənə deyirdi ki, Xədicə, nəfsinin qabağına keç, qoyma nəfsin sənə qalib gəlsin. Yəni, oxu, vətənə layiqli övlad ol, yararlı övlad ol. Məzuniyyətdən, əsgərliyə təzədən gedəndə də görüşdü, elədi, pilləkənlərdən ikinci dəfə yenə geri qayıtdı. Hamımızdan elə bir axırıncı dəfə vidalaşdı. Sonuncu dəfə bayramda getmək istəyirdi, Noruz bayramında danışdıq. Dedi, yox, gəlmədi, bir ay əvvəl gəlmişdi, yanvar fevralda, o məzuniyyətdə gəldi. Sonra deyir ki, nə var, gəl, olma, gəl, nə qədər deyir ki, gəl, dedi, yox, gəlməyim, nə var ki, 2-3 ay evdəyim də. Deyir, 98 günüm qalır, nəsə, bu dedi, 114 gün qalmış, sonra 98 gün qalır, nəsə, qoymadı gəlməyə, deyir, nə var, burada, deyir, ma bayram payda, deyir, gəlməyə qoymadı. Bir də 24-25-i danışdı, martın. Ondan sonra da o ki, gözləmədən xəbər, döyüş xəbəri çıxdı ki, vəziyyət qarışıqdı. Düzün arası var, etmə, bunlar üstürt kənd biraz sakinlikdir bunlar döyüşə olmazlar. Zəng edədim, zəng çatmadı, heç cür əlaqə saxlaya bilmədim. Sonra bir də əlaqə saxladıq ki, hissədə heç kim yoxdur. Dedilər, cavanlar da yığıb aparıblar, səngər qazıblar, köməkliklər, gitmə işləri gedir, belə torbanlarımız azad olunur, düşmənin qurur qarşı, hücumunu alınıblar, düşmən qovulub. İşləyirlər, səngər qazırlar. Dedi, mənə yayın işləyirlər də, əlaqə yoxdur. Zamanda böyle səngər qazı işləyirsin, bəlirsin, heç olmaz. İşdən qorxan da öyrədir, idmanı işi yəməyi çox sevirdim. Bəli, elə oldu ki, sonra 3-ünə, 5-i, 6-sına, 7-sinə qədər itkin düşənlər vardı, heç üçün ağlımıza da gəlmirdi. Mən axarım ki, anası ağlayırdı, yazıq uşaq soyuqda torpağın üstündə yatır, soyuqda əsir, yuxu görür deyirdi. Mən də deyirdim, boş danışma, əsəcə, torban maşında yatır, palatqada yatır, işləyirlər də, qoy, bəlkəsini işləyir, heç olmaz. İdmansı ilə də öz əziyyəti sevirdi çox işləyir. Sən demək, ikisindəki döyüşlərdə, ikisində, üçündə şəhid olub, ya 4 gün, 5 gün olub, öncə yəcanlıqda, irəndə gedənlərdə olub, orada yaralı-yaralı döyüşlərdə də yaralı dostlarına kömək edir. Yaralı-yaralı əsgər dostlarından görüşdüm bu hospitalda, komandada ağır yaralı. Nə danışırdılar dostlarla? Biri deyirdi, belə döyüşdü, öbürsü deyir, səngərdəydi bir yerdə, bir də baxdıq, aramızda yoxdur. Öbürsü dostu deyir, hə, döyüşdən deyir, əvvəl arzuluyordum, deyir, ən heç deyirəm, şəhid olun, qismət olsa olaram, deyir. Bu da deyir, şəhid nədir, qəhrəmanlıqla qıracaq, belə yandıracaq olan atasına, belə deyəcək. Deyir, bir də yarım saat sonra əvvəl bir yerdəydi, sonra baxdıq, yoxdur. Gelib qabağını olub. O birisi dostum gördüm, deyiləm, bir də gördüm, yaralı uzanmışdı. Necə, nə, mahir bir mahiri tanımıram. Şəkli göstərdim, bu, deyir, ha, mən Mirzəyev tanıyıram. Ha, deyirəm, mən kömək elədim, baxırıcaq onunla. Necə, Cəfər olub, Erkən, desəm, Tovuzdan idi, sonra olan, itirdim, tapmadım, nə var, telefonu götürdüm, nə. Deyir, gördüm, yardım edirdim, yaralılar var idi. Baxdım ki, hamı pisikəndə babatı budur da, biləsə, indi boydu, o uşaq idi. Həmin də Erkəndə biraz alçaq boy, arı uşağıydı. Bir baxdım ki, yaralanıb, dedi, kömək ilə Cəfərov. Cəfərov kömək, baxdım ki, Mirzəyev dedi, yalnız da uzatdım, yaralı-yaralı döyüşürlər. Bir sonra qayıtdım ki, gördüm, hamı pisdi, dedim, bunu aşırdım, aşağı çəkim, sürüyüm, biraz dalı çəkək, biraz çıxartsınlar da yaralı. Bu dedi, yox, gel o bizlərə kömək ilə, atışır, özü kömək. Gedib gəlib qaydanda, yenə gəlib buna kömək eləməyə, Rubanın yanına gələndə deyir, mən istədim kömək adım, bunu aşırdım ki, bu tərəfə çəkim aşağı. Bunu vurdular, açdım. Bir də istədim durmaya, baxdım ki, qolu sallanır. Özünü itirdim, bilmirəm. Qolunu tutub, biraz getdim, yıxıldım. Sonra özünə gəlib, qolunu tutub, qaçıb daldım. Nəzə də biraz gedib, duşunu itirib, yıxılıb. Bir də ayda gözə görünür. Əsgərdə söz asılanda, o həmişə deyərdir ki, mən şəhid olmaqsın. Yəni, niyə görə? Çünki bu özə elə bir zirvədir ki, onu çox adlı fəth edəmək. Mahir özə elə fəth edəmək. Bu da bir daha mahir, necə böyüdür şəxsi, necə böyüdür şəxsi olan bir təsdini tapıb. Cəmat, mənim yaşım dar, onun yaşı dar olanlar hamısı bir bəzi kino teatra getmək istəyirdi, bəzi gəzmək istəyirdi. Amma həmişə mənə deyirdi ki, amma mənim cənnətə getməyim, yəni istəyəni heç kim maraqlamır. Deyirəm, Mahir, sən hələ nə yaşın var ki, sən belə şeylərdən danışırsan? Sən hələ gələcək və bu deyir, mən belə şeylər demirəm ki, mən oxumalıyam,
vətənimə layiqli övlad olmalıyam. Amma ki, mən yəni, cənnəti çox istəyirəm oranı görmək. Mənə deyirdi ki, yeganə insanlar şəhidlərdir ki, həmişə hər dəfə dünyaya gəlib şəhadət şərbətini dadmaq istəyirlər, yenidən şəhid olmaq istəyirlər. Nəsə biraz arxaydım, heç gözləmirdim şəhidim, yox, mahir. Zirək şahidədir, o dərman ön, həm ağılına işləyədir, adam var, həm səbirliydi, həm ağılı, sədiqəli. İndiyəcən də birinci sinifdə, ikinci sinifdə verilən hədiyyələri saxlayırdı. Biz o... Salyans bir kazanma var, oradadır. Orada maraqlanım. Getdim, oradan soruşdum. Bir mayor idi, gəldim. Ad familiyasını soruşdum, dedim. Ağır-ağır vərəqlədi, sonra səsi çıxdı. Dedim, nə var ki, adı var orada. Dedim, var. Dedi ki, itkindi. Yəni, dedim, oradan... Dedi ki, bu bilsələrdən də var itkin olanlar. Dedim, bəyəm, bu bilsələrdən sağ olanlar. Dedi, yoxdur. Yəni, başqa cür demədi, belə çıxdı ki, yəni, gəlsə də, belə də, ancaq itkindir. Sonra, biraz sakitləşdim, dedi ki, biri sağ gəlib çıxıb, yəni, Allahdan ümidi üzmək olmaz, yəni, itkindir, demirəm ki, yoxdur. Yəni, elə yox idi ki, o qədər adamla biri deyir, gəlib çıxıbdı. Gəldim, evə heç nə deyə bilmirəm, hamısı soruşur, deyirəm, axşam, yəni dedi ki, axşam 6-da xəbər bilərsiniz, əlaqə nömrəsini götürdü, dedi, biz özümüzdə əlaqə saxlayarıq. 6-da zəng elədim, dedi, xəbər yoxdur, 7-də zəng elədim, dedi, Allah səbəb versin. O sözü mənə dedi, evdə dedilər, nə deyir? Dedim, deyir ki, gözləyin. Sonra saat 8-də zəng elədim bir də. Deyir ki, valideynlərlə xəbər veriləsin. Yəni, daha başqa yol qalmadı. Elə saat arqası 8-9-un yarısında hükümət nümayəndələri gəldi. Yəni ki, burada deyən momentdə də həmin adamlar gəldi. Deməli, Sabirgil bizdə idi, Samirgildə, mamamın yanında. Gəldi, burada axşam o xəbəri dedilər. Bir də gördüm ki, həyətdə kişi səsi gəlir. Televizorun xodunu aldım, elə bildim televizorda gəlir. Gördüm televizorda gəlir, gördüm həyətdə o şey gör səs gəlir. Durdum, qapını açdım, gördüm o şey vayənilərdir. Nəsə paltarı inib geyinləndi. Gördüm, deyirlər ki, nə deyirlər, hara aparaq, hara deyirsiniz, belə özüm çıxdım kişinizdə ki, mən balamı ver, hara aparırsan, nədir? Dedi, gəlir, bala heç nə olub gəlir. Demək, bunlar məni qoydular həyətdə, aralandılar, çöldə danışdım. Mən elə yıxılıb qalmışam. Gəldilər, səhərdə gördüm, balamı gətirdilər. Gətirdilər, dedim, Mahir, bə deyirdin, gələcəm, bala, o çıxıdan gələcəm. Sən üç evin bir çırağı idi. Həm əminin, həm bibinin, həm atanın. Üç evin bir oğlu idi. Sən bu üç evin bir çırağı söndürüb gedib və sənə yarışar belə gedirsən. Həmişə də yuxuma girəndə sevinirəm, Mahiri görürəm. Qaçıb qucaqlayıram ki, Mahir, sən sağsan, ölməmsən. Həmişə də mənə deyir ki, mən ölməmişəm, sağam, gördüyün kimi buradayam. Və mənə yuxuda da həyatdan oxumağı məsləhət görüb, oxulu kəsirli davam elətdir. Yəni, hər işdə yuxularıma tez-tez girir və yadımda qalanlardan odur ki, həmişə gülərik, mən burada çox rahatam, yerim yaxşıdır, elə gözəldir ki yerim. Belə, yəni, qardaşı düzdür, qardaşın ikisi bizə çox ağır təsir eləyir. O, qısa yaşadı, amma şərəfli ölmana nəsib oldu. Biz bir şeylə özümüzə təsəllü tapa bilirik ki, o öz arzusunu çatdı, şəhidlik zirvəsini yüksəldi. İnşallah işğal altında olan torpaqlarımız işğaldan azad olar, şəhidlərimizin qanı yerdə qalmaz, onda bizim də ürəyimiz təsəllü tapar, onların da ruhu şad olar ki, qanları yerdə qalmadı. Ama mən şəhid oldum, yerim göz
gözəldi. Tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum vətən. Vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum.